Qəzadan edilən hücumlarda ölən İsraillərin sayı 1200-ü keçib. Bu barədə İsrail mətbuatı məlumat yayıb. Xatırladaq ki, oktyabrın 7-sində Həmas İsrailə qəfil hücum edib. Qəza sektorundan Yəhudi dövlətinin ərazisinə, o cümlədən paytaxt Təl-Əvivə 2000-dən çox raket atılıb. Bundan başqa, İsrailin nəzarətində olan ərazilərə sızan fələstinli qruplar bir neçə yaşayış məntəqəsini və hərbi bazanı ələ keçirib. Nəticədə 1200 İsrailli ölüb, 2500-ə yaxını yaralanıb. İsrail ordusu müharibə hazırlığı vəziyyəti elan edib və cavab olaraq dəmir qılınclar əməliyyatına başlayıb. Az vaxtda İsrail ordusu ölkənin cənubundakı bütün yaşayış məntəqələrinə nəzarəti bərpa edib.